sağ olun. Əlavələr edildiyinə görə, əgər başqa vacib deyiləcək bir söz yoxdursa... Mənim sözüm var, namazı diyorlar mı? Buyurun. Hürmətli xanımlar və bəylər, əziz həmvətənlərim, bu parlamentin təsisi olmaq üçün yüzlərlə adam müraciət edib bizə. Mən hər birinə təşəkkür edirəm, minnətdarım, amma biz hamısını qəbul edə bilməmiş ona görə ki, əvvəlcədən müəyyən kriteriyalar müəyyənləşdirilib ki, iqtisad, savad, təcrübə və s. Amma eyni zamanda texniki problemlərlə bağlı qoşula bilməyənlər var, səhəti ilə bağlı qoşula bilməyənlər var. Təbii ki, biz onların hamısını nəzərə alacaq. Bugün bu toplantıda iştirak edənlərdən əlavə olaraq arxada yüzlərlə, minlərlə insan var ki, bizim bu prosesə dəstək verirlər. Bu təhsilçilərin sırasında olmaq istəyirlər. Əvvəlcədən biz demişik ki, bugünkü iclasa qoşulmaq problemi olan, üzrlü səbəbdən qoşula bilməyən kimsə siyahıda olanlar israr eləyirlərsə ki, təhsilçi qalmaq istəyirəm, onlar təbii ki, o siyahıda qalacaq, amma mən hamıdan üzr istəyirəm. Yüzlərlə, minlərlə adam çalışır, müraciət edir, amma texniki baxımdan bunu eləmək mümkün deyil. Hesab edin ki, hər biriniz bu parlamentin təhsilsiz, yaradısız fərq eləməz. Bu iclasdan sonra da onlar bir-bir müraciət edənlər adları kim qoşulmaq istəyəcəksə, təşəbbüs qrupu tərəfindən, bu təhsilə tərəfindən müzakirə olunub, bu siyahıya əlavə ediləcəkdir. Heç bir narazılıq yoxdur. Uğurlar razı edirəm hər birinizə. Sağ olun. Çox sağ ol, Qurban bəy. Qurban bəy, mən həm də konfransın sədir kimi sözü sizə verirəm. Buyurun, davam elətdirin. Mənim gözüm üstə. Bir daha, mən salamlayıram hörmətli tamaşaçıları, hörmətli xanımlar və bəylər. Mənə həvalə olunubdur ki, nizamnamə ilə bağlısa məlumat verim. Əvvəla sənədlərin hazırlanması ilə bağlı deyim ki, təşəbbüs qrupu yaradılan gündən gecə gündüz hamı çalışır. İş mexanizmi beləncə olubdur ki, təşəbbüs qrupunda müəyyən sənədlər hazırlanıb, ötürülübdür təhsilçilərin qrupuna. Orada da hamının fikri ələ alınandan sonra, müzakirələrdən, təkliflər, iradlar hamısı nəzərə alınandan sonra mükəmməl bizim belə fikrimizə görə bir sənəd ortalığı qoyulubdur. Təbii ki, mükəmməl heç nə yoxdur dünyada, Allahdan başqa, digər mütləq həqiqət odur. Bizim də hazırladığımız sənədlərdə müəyyən nöqsanlar ola bilər, çatışmazlıq ola bilər, amma biz hesab edirik ki, indiki məqamda ən ideal sənədi biz əldə eləmişik. Mən onu sizə təqdim edəcəyim. Təbii ki, bu həcmdə böyük bir sənəddir. Sizlərin vaxtını mən almaq istəməzdim, amma bəri başdan deyim ki, sənədlər hamısı əzizən vətənlər təhsilçilər tərəfindən müzakirə olunub neçə günlər ərzində və qəbul edilib artıq. Bugün bu tədbir sadəcə olaraq canlı yayın vasitəsilə, onu da sizə mən deyim ki, 6 kanal hal-hazırda canlı yayın eləyir bu iclasdan və həmin 6 kanal dostlar o sənəd dəstə təqdim olunacaqdır. Parlamentin qarşısına qoyulan vəzifələr yerinə yetirilənə dək əməkdaşlıq edəcəklərinin bağlı. Biz saziş imzalamışıq, o sazişin də şərtlərini sizə təqdim edəcəyik. Deməli, sadəcə olaraq nəzərə alaraq ki, canlı yayın gedir, biz əvvəlcədən razılaşdırıldığımız və qəbul etdiyimiz sənədləri bugün sizə təqdim edirik. Bu verilişdən sonra da bu sənədlər sosial şəbəkələrdə yayılacaq və çap ediləcək sizlərin tanış olması üçün. Nizamnamə dostlar, 10 fəsildən 170... Qurban bəy, üzr istəyirəm. Bəli. Qurban bəy, ilk növbədə biz bəyannaməni elan etməliyik. Buyur elə, mən də baxdım bayaqdan gündəylə də sədir kimi, saxsaqqa kimi dedim, mən sizə sözdən çıxa bilmədim. Neyini? Yox, bu məndəki, mən davam elətdirməyim. Eyvi yox. Yəni, bir də sözü verəyim, Rəşad. Bəli. Və ya, o bəyannaməni elan edəsin. Bəli, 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 ən vacib odur. Buyurun. Ən vacib odur. Rəşad bəydən də xaiş edəyik, bu bəyannaməni çox, yəni, irəhətli formada rəsmədən elan edəsin ki, xalqımız bu parlamentin yaradılmasının hansı zərurətdən irəli gəldiyini duyub apa bilsin. Buyurun, Rəşad bəy. Təşəkkür edirəm mən sizə. Atapan bəy əl qaldırıb, əgər onun bundan bağlı vacib sözü varsa desin, mənim üçün ki, o qəzanın da bir qədər uzun çəkəcək. Təşəkkür, Rəşad bəy. Gündəli ilə bağlı, Müsəl Hüzrəm biraz tənəsikindiyə yol verdi. Dostlar, bir daha elan edirəm. Bugün bizim gündəlikdə müzakirə olunacaq 3 sənədimiz var. Həssis bəyannaməsi, Xalq Parlamentin nizamnaməsi və bir də dünya iştivayətinə Həssis konferansının müraciəti. Yəni, qabaqdan dedim ki, nəzərə alasınız. Təşəkkür edirəm. Buyurun, Rəşad.
Çok sağ olun, teşekkür ederim. Ben de öz növbəmdə değerli təsisçiləri bugünkü gün münasibətlə təbrik edirəm. Eləcə də izləyicilərimizi təbrik edirəm. Bugün ayrılmaqdan bir gündür. Həm bugün Azərbaycan Xalq Parlamentinin elan edilməsi günüdür, həm də bizim 18 oktyabrın müstəqillik günüdür. Ona görə hər kəsi səmimi qəlbdən, ürəkdən təbrik edirəm. İcazənizlə mən bəyannamənin oxunuşuna başlayıram. Azərbaycan Xalq Parlamentinin elan edilməsi haqqında bəyannamə. Azərbaycan Respublikasının vətəndaşlarına, Birləşmiş Millətlər Təşkilatı Başkatibinə və Təhlükəsizlik Şurasına, Avropa Şurasının Başkatibinə və Parlament Asambleyasına, Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatına, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və digər ölkələrin başçılarına və parlamentlərinə. Hörmətli xanımlar və cənablar, biz Azərbaycan Respublikasının rəhbərliyi tərəfindən qanunsuz təqiblər nəticəsində ölkəni tərk edib Avropa ailəsinə və dünyanın müxtəlif dövlətlərinə sığınan, eləcə də Azərbaycan Respublikasındakı mütləqiyyət rejimində baskı, təqib və təhlükə altında yaşayan, hüquqları hər addımda tapdanan Azərbaycan vətəndaşları. 7 fevral 2024-cü il tarixli prezident seçkilərinin və 1 sentyabr 2024-cü il tarixli parlament seçkilərinin total saxtalaşdırılaraq hakimiyyətin mənimsənilməsindən sonra nəzərə alaraq ki, Azərbaycan Respublikası Konstitusiyasının 6-cı maddəsinin 1-ci hissəsində nəzərdə tutulan Azərbaycan xalqının heç bir hissəsi, sosial qrup, təşkilat və ya heç bir şəxs hakimiyyətin həyata keçirilməsi səlahiyyətini mənimsəyə bilməz prinsipi pozulub. Bir qrup şəxs tərəfindən hakimiyyət mənimsənilib və xalqa qarşı həmin maddənin 2-ci hissəsində nəzərdə tutulan ən ağır cinayət baş verib. Saxta seçkilər nəticəsində formalaşan icra və qanunverici hakimiyyətlər konstitusiya və qanunlara ziddir və bu, seçkilərin nəticələri tanına bilməz. Konstitusiya ilə Respublika Üsul İdarəsinə malik olan ölkəmizdə son 31 il ərzində saxta prezident və parlament seçkiləri ilə hakimiyyət zəbt edilərək dövlətimiz mütləqiyyət rejimində idarə edilir. Ölkədə qanunverici, icra edici, məhkəmə hakimiyyəti faktiki olaraq bir əldə cəmləşib. Son 31 ildə minlərlə vətəndaşımız siyasi məhbus taliyə yaşamışdır. Bu gündə ölkəmizdə Beynəlxalq Hüquq Müdafiə Təşkilatları tərəfindən tanınan 300-dən çox siyasi məhbus vardır. Müxalif fikirli vətəndaşlarımız adi insan hüquqlarından məhrum edilir. Onlara əmək hüquqları, təhlükəsiz yaşamaq, ədalətli mühakimə olunmaq və azadlıq hüquqları tanınmır. Bu şəxslər öz vətənlərini tərk etmək məcburiyyətində qalırlar. Yeraltı və yerüstü sərvətlərimiz qeyri-şəffaf şəkildə xalqın iradəsindən kənar formada, heç bir qanunlu nəzarət mexanizmi olmadan bir qrup şəxs tərəfindən mənimsənilir. Ölkədə aktiv siyasi fəaliyyət, tənqidçi jurnalistika, insanların öz dini və insani hüquqlarını müdafiə etməsi, milli azlıqların öz mədəni hüquqları istiqamətində fəaliyyəti faktiki olaraq mümkünsüz hala gətirilir. İnsanların qanuni hüquqları boğulur. Bu kimi fəaliyyətlərdə prinsipial aktivlik göstərən hər kəs qondarma ittihamlarla təqib olunur, həbsə atılır və bəzi hallarda hətta qətlə yetirilir. Ölkəmizdə son 31 ildə keçirilmiş bütün parlament seçkilərində bələdiyyə və prezident seçkilərinin, o cümlədən bütün referendumların nəticələri saxtalaşdırılıb. Bu fakt ATƏT və digər beynəlxalq təşkilatlar tərəfindən təsdiqlənib. Azərbaycan Respublikası rəhbərlərinin məşhur kürü diplomatiyası, Panama kağızları və 2,9 milyard dollarlıq Azərbaycan landramatı qalmadanları da bütün dünyaya məlumdur. Mövcud idarə etmə qanunsuz üsullarla zəbt etdiyi hakimiyyəti əldə saxlamaq üçün ölkədə 3 dəfə saxta referendum keçirmiş və ölkə konstitusiyanı özlərinin arzu və istəklərinə uyğunlaşdırmışdır. 18 Mart 2009-cu il tarixli saxta referendumda İlham Əliyevin konstitusiya ilə ömürlük prezident olması təmin edilmiş,
bir şəxsin iki dəfədən artıq prezident seçilməsinin qadağan edilməsi barədə müddəa konstitusiyadan çıxarılmışdır. 26 sentyabr 2016-cı ildə keçirilən son saxta referendumla İlham Əliyev bir sıra digər əlavə imtiyazlarla yanaşı, həm də heç bir səbəb göstərmədən özü üçün növbədən kənar Azərbaycan Respublikası prezidenti seçkilərini elan edə bilmək hüququ tanımışdır. İlham Əliyev, arvadı Mehriban Arif qızı Əliyevanı birinci vitse prezident vəzifəsinə təyin etməklə hakimiyyəti tam olaraq ailəsinin inhisarına almışdır. Azərbaycan Respublikasının seçki məcəlləsi və seçki qanunvericiliyi Ali İcra Hakimiyyətinin birbaşa nəzarəti altında olan Mərkəzi Seçki Komissiyası və digər seçki orqanları demokratik, azad və ədalətli seçki keçirməyə imkan vermir. Azərbaycan Respublikası hüquq müstəvisindən çıxmış, milli və beynəlxalq qanunvericiliyə tabi olmayan ailə hakimiyyəti formasında idarə olunan təsirata çevrilmişdir. Həm də nəzərə alaraq ki, bəzi Avropalı parlamentarilərin də rüşvət və s. müqabilində dəstək verdiyi hakimiyyət Azərbaycan xalqını son 31 ildə mütləqiyyət rejimində yaşamağa məhkum etməklə, ölkənin milli sərvətlərini talamaqla yanaşı, insanları fərqli mövqələrinə görə təqib edir, onlara fiziki və mənəvi işgəncələr verir, fiziki olaraq məhv edir. Azərbaycan xalqı özünün şərəfli tarixi ilə azadlıq sevən xalq olduğunu, demokratik ənənələrə 1918-1920-ci illərdə Müsəlman şərqində ilk demokratik cümhuriyyət qurmaqla milli və dini tolerantlığa sadiq xalq olduğunu sübut edib. Azərbaycan xalqı bütün dinlərə dözümlülüklə yanaşan və müxtəlif xalqlarla bir arada sülh içində yaşamağı bacaran xalqdır. Azərbaycan xalqının mütləq əksəriyyəti demokratiya, qanunun aliliyi, insan, haqq və azadlıqları kimi dünyavi ideyallara sadiqdir. Eyni zamanda nəzərə alaraq ki, indiki rejimin qanunsuz hərəkətlərinə xalqımızın susması, kütləvi surətdə etiraz tədbirlərinə çıxmaması, düşdüyü vəziyyətlə barışması kimi qəbul edilməməli, əksinə, indiki rejimin qəddarlığının, zalimliğinin, özbaşınalığının nəticəsi kimi qiymətləndirilməlidir. Qeyd edilənlərdən ileri gələrək biz, Azərbaycan Respublikası Konstitusiyasında nəzərdə tutulan Azərbaycan Respublikasında dövlət hakimiyyətinin yeganə mənbəyi Azərbaycan xalqıdır. Maddə 1. Sərbəst və müstəqil öz müqəddəratını həll etmək və öz idarə etmə formasını müəyyən etmək Azərbaycan xalqının suveren hüququdur. Maddə 2. Xalqın seçdiyi səlahiyyətli nümayəndələrindən başqa heç kəsin xalqını təmsil etmək, xalqın adından danışmaq və xalqın adından müraciət etmək hüququ yoxdur. Maddə 4. Azərbaycan xalqının heç bir hissəsi, sosial qrup, təşkilat və ya heç bir şəxs hakimiyyətin həyata keçirilməsi səlahiyyətini mənimsəyə bilməz. Hakimiyyətin mənimsənilməsi xalqa qarşı ən ağır cinayətdir. Maddə 6. Hər bir vətəndaşın dövlətin siyasi həyatında və dövlətin idarə olunmasında iştirak hüququ, maddə 54 və 55 və digər konstitusiyon hüquq və prinsipləri. 2. Birləşmiş Millətlər Təşkilatının nizamnaməsində nəzərdə tutulan müasir beynəlxalq hüququn əsas prinsip və müddəalarını, maddə 1 və maddə 2. 3. Birləşmiş Millətlər Təşkilatının Baş Məclisinin 16 dekabr 1966-cı il tarixli mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktında nəzərdə tutulan bütün xalqlar öz müqəddəratını təyin etmə hüququna malikdirlər. Bu hüquq sayəsində onlar öz siyasi statuslarını sərbəst müəyyən edir və öz iqtisadi, sosial və mədəni inkişaflarına sərbəst təmin edirlər. Maddə 1.1 Bütün xalqlar öz məqsədlərinə nail olmaq üçün qarşılıqlı fayda prinsiplərinə əsaslanan beynəlxalq əməkdaşlıqdan və beynəlxalq hüquqdan irəli gələn hər hansı bir öhdəliyə ziyan vurmadan öz təbii sərbətləri və ehtiyatlarını sərbəst şəkildə sərf edə bilərlər. Heç bir xalq, heç bir halda ona məxsus olan dolanışıq vasitələrindən məhrum edilə bilməz. Maddə 1.2 Hazırki paktda iştirak edən hər bir dövlət onun ərazisi hüdudlarında və onun yurisdiksiyası altında olan bütün şəxsləri hazırki paktda qəbul edilən hüquqlarına irqi, dərsinin rəngi,
cinsi, dili, həmsinin dini, siyasi və digər əqidələri, milli və sosial mənsubiyyəti, əmlak vəziyyəti, doğuşu və digər halları ilə bağlı əlamətlərinə heç bir fərq qoymadan hörmət etməyi, onların bu hüquqlarını təmin etməyi öhdəsinə götürür. Maddə 2.1 Həm də sair hüquq və prinsipləri. 4. İnsan hüquqlarının və əsas azadlıqlarının müdafiəsi haqqında Avropa Konvensiyası və ona əlavə olunan protokollarda nəzərdə tutulan İnsan hüquqlarına hörmət olunması öhdəliyi, maddə 1. Yaşamaq hüququ, maddə 2. İşkəncələrin qadağan olunması, maddə 3. Azadlıq və toxunulmazlıq hüququ, maddə 5. Ədalətli məhkəmə hüququ, maddə 6. İfadə azadlığı, maddə 10. Azad seçki hüququ, bir sayılı protokolun 3-cü maddəsi. Yuxarıdakı hüquqları əsas tutaraq, siyasi sahədə, ölkədə parlamentli respublika ənənələrinin bərpa edilməsi, konstitusiya islahatlarının aparılması, bütün səviyyələr üzrə qanuni seçkilərin keçirilməsi, seçki qanunvericiliyini pozanların cinayət məsuliyyətinə cəlb edilməsinin təmini, bir nəfərin iki dəfədən artıq ard-arda prezident vəzifəsinə seçilməsinin, hakimiyyətin bir əldə cəmləşməsinin, eyni ailə üzvlərinin bir-birinin tabeliyində olan vəzifələrdə olmasının, dövlət strukturlarında qohumbazlıq, vərəsəlik, klan, region faktorlarının qadağan edilməsi, həmçinin bu qadağaları pozanlara qarşı ciddi cinayət məsuliyyətinin müəyyən edilməsi, geniş xalq kütlələrinin təşkilatlanması və siyasi proseslərə cəlb olunması, dövlətin siyasi həyatında iştirakının təmin edilməsi. Hüquqi dövlət, qanunun aliliyi, insan hüquq və azadlıqların təmin edilməsi, normativ hüquq aktlarının icrası üzərində nəzarətin təşkili və dövlət intizamının gücləndirilməsi, qanunvericiliyin humanistləşdirilməsi və ədalətliliyin təmin edilməsi, dünyanın sivil haqlarının demokratiya, insan haqları və azadlıqları qanunun aliliyi kimi dəyərlərinə sahiblənmək, hüquq sahəsində hüquq mühafizə orqanlarının hakimiyyətin dəyənəyi rolunda deyil, xalqın xidmətçisi, və mühafizəsi olması, işgəncə hallarının yol verilməzliyi, polis zorakılığı və özbaşınalarının aradan qaldırılması, ibtidai və məhkəmə istintaqında müdafiə hüququnun effekti, təminatı, vəkillik institutunun hakimiyyətin nəzarəti və təzyiqi altından çıxarılması, əsaslı məhkəmə islahatlarının aparılması, məhkəmələrin müstəqilliyinin təmin edilməsi, qanunvericilik və məhkəmə hakimiyyətinin ali icra hakimiyyətindən prezidentdən faktiki asıllığının ləğv edilməsi, bütün dustaqları əhatə edəcək amnistiyanın verilməsinə nail olmaq, həbsxanada dustaqların saxlanma şəraitini yaxşılaşdırılması, Nardaran, Bənəliyar, Eurovision, Gəncə, Quba, İsmaillı və başqa rayonlarda törədilmiş cinayətlərin araşdırılması, Sərhədyanı yaşayış məntəqələri ilə bağlı onlarla qəhrəman şəhər fəxri adlarını və vergi güzəştlərini nəzərdə tutan qanun layihəsinin hazırlanması, arxivlərin açılması, lustrasiya haqqında və kolaborantlıq-xarabatlığa qarşı mübarizə haqqında qanunun qəbul edilməsi, insan hüquqları sahəsində mövcud olan diskriminasiya hallarının bütün səviyyələrdə kökünün kəsilməsi, siyasi və vicdan məhbusları haqqında qanunsuz qərarlar qəbul etmiş müstəntiq, prokuror və hakimlərin cəzalandırılması, belə halların təkrarlanmaması üçün mövcud hüquqi mexanizmlərin tətbiqi, bəraət almış şəxsləri Azərbaycan dövləti tərəfindən və Avropa Məhkəməsinin qərarı ilə ayrı-ayrı şəxslərə ödənilən kompensasiya məbləğlərini təqsirkar vəzifəli şəxslərdən və hakimlərdən regres iddia yolu ilə alınması. Həbs olunan jurnalistlərin dərhal azad edilməsi, media və söz azadlığının təmin edilməsi, müstəqil medianın inkişafına dövlət dəstəyinin hüquqi bazasının təkmilləşdirilməsi, dini və siyasi mövqeyinə həmçinin etnik azlıqların öz mədəni hüquqları istiqamətində fəaliyyətinə görə şərtlənərək həbs edilmiş şəxslərin dərhal azadlığa buraxılması və gələcəkdə belə halların yol verilməsidir. Pasport və şəxsiyyət vəsiqəsində hicablı fotoşəkil qadağasının aradan qaldırılması, yerli xalqlara münasibətdə Azərbaycan Respublikasının tərəfdar çıxdığı milli azlıqların müdafiəsi haqqında Avropa Şurasının çərçivə sazişində nəzərdə tutulan
hüquqların təmin edilməsi, regional və azlıqların dilləri haqqında Avropa Xartiyasına qoşulması, dövlət dili ilə yanaşı ana dilinin inkişafının təşviq edilməsi, xarici dillərin tədrisinə dövlət müdaxiləsinin aradan qaldırılması, korrupsiya və rüşvətlə mübarizə sahəsində məmurların maddi əmlak vəziyyəti ilə bağlı məcburi illik gəlir mənbələrini göstərən bəyannamə sisteminin yaradılması, korrupsiya, rüşvət mexanizminə qarşı təsirli hüquqi sanksiyaların qoyulması, ölkədə tuğyan edən rüşvət və korrupsiyanın kökünün kəsilməsi və belə əməllərə görə ən ağır cəzaların müəyyən edilməsi, bütün sahələrdə və səviyyələrdə intisarsılığın kökünün kəsilməsi, xalqdan oğurlanmış sərvətlərin geriyə qaytarılması və xalqın rifahına yönəlik islahatlara yönləndirilməsi. İnzibati iqtisadi islahatlar sahəsində Sovet inzibati ərazi bölgü sistemindən imtina, inzibati ərazi islahatlarının aparılması, yerli özünü idarə etmə xartiyasının prinsipinin tələblərinə uyğun ölkədə bələdiyyələrin gerçək fəaliyyətinin təmin edilməsi, icra hakimiyyəti strukturunun ləğvi və valilik institutunun yaradılması, valilik haqqında qanunun qəbul edilməsi. Azad bazar iqtisadiyyatına yönəlik biznes mühitinə, orta təbəqənin formalaşdırılmasına, yoxsulluqla mübarizəyə, gömrük və vergi sistemində şəffaflığa, qanuni əsaslarla əldə edilmiş mülkiyyət hüququna təminatın verilməsi, azad və rəqabətli iqtisadi şəraitin yaradılması, ölkənin ərzaq təhlükəsizliyi üçün yerli istehsalın stimullaşdırılması, xaricdən idxal olunan məhsulların keyfiyyətinə nəzarətin gücləndirilməsi, yerli istehsalın inkişafı və özünü təminin stimullaşdırılması, daxili bazarın və milli istehsalçıların mənafələrinin qorunması, daxili bazarda bahalaşmanın əsas səbəbi olan məmur möhtəkirliyinin işlək qanunu mexanizmi ilə aradan qaldırılması, ölkələrdə iqtisadi inkişafı stimullaşdırmaq üçün mikro, kiçik və orta sahibkarlığın qoyulmuş investisiya geri götürənədək vergilərdən azad edilməsi və güzəşlərin tətbiq olunması. Hər rayonun öz istehsal potensialına uyğun olaraq inkişaf proqramına qəbul edilməsi. Sosial siyasət sahəsində vətəndaş cəmiyyəti və vətəndaş harmoniyasına yönəlik insan mərkəzli sosial təminat dövlətinin qurulması, işsizliyin ləğvi və azaldılmasına dair real proqramların hazırlanması və həyata keçirilməsi, dövlətin uşaqlara və təqaüdçülərə qayğı sisteminin yaradılması, xalqın mənafeyinə yönəlik yeni pensiya qanununun qəbul edilməsi, uşaqların sosial müdafiəsi ilə bağlı qanunun uşaq pulu qəbul edilməsi, qadınların iqtisadi müstəqilliyinin təmin edilməsi, onlara qarşı törədilən məişət zorakılığının və s. cinayətlərin kökünün kəsilməsi, evdar qadınlara analıq pensiyasının verilməsini təmin edilməsi, qadının cəmiyyətimizdəki rolunun yüksəldilməsi, əlilliyin təyin edilməsi və qiymətləndirilməsi barədə qanunvericiliyin əlillərin mənafeyinə uyğun təkmilləşdirilməsi və humanistləşdirilməsi. Qazilik statusu haqqında qanunun qəbul edilməsi, müharibə veteranlarına minimum əmək haqqı, müharibə əlillərinə və şəhid ailələrinə orta aylıq əmək haqqı məbləğində əlavə təqaüdlərin verilməsi, əhalinin mənzil probleminin həlli üçün dövlət səviyyəsində proqramların həyata keçirilməsi, evsiz ailələrə, yeni ailə quran gənclər və əlillərin dövlət hesabına mənzillə təmin olunması, xüsusi təyinatlı torpaqlar istisna olmaqla bütün özbaşına tikililərin ən qısa müddətdə sənədləşdirilməsi, İşsiz insanların işsizlik dövründə minimum istehlak səbəti dəyərində sosial müavinətlə təmin edilməsi və məşğulluq haqqında qanunvericiliyin vətəndaşın mənafeyinə uyğun humanistləşdirilməsi. Milli gəlirdən, təbii sərvətlərdən, büdcəyə daxil olan vəsaitdən hər vətəndaşa hər ilin sonunda bərabər şəkildə payın verilməsi, kommunal xərclərin azaldılması istiqamətində ardıcıl siyasətin yürüdülməsi, əhalinin ödəmə qabiliyyətini nəzərə alaraq kredit faizlərinin endirilməsi, qəbristanlıq torpaqlarının tam olaraq yerli bələdiyyələrin sərəncamına verilməsi, vətəndaşlıq problemləri sahəsində ölkədən kənarda yaşamağa təhrik edilmiş vətəndaşlara dövlət qayğısının təşkili, iqtisadi dözümsüzlük səbəbindən ölkədən didərgin düşmüş vətəndaşların ölkəyə qayıtmasını stimullaşdırmaq üçün işlək qanun mexanizminin yaradılması,
Quru sərhədlərin təcili açılması və vətəndaşların ölkəyə qayıtmasına maneələrin aradan qaldırılması, vətəndaşlıqdan məhrum etmənin qadağan edilməsi, əvvəllər Azərbaycan Respublikasının vətəndaşı olmuş şəxslərin vətəndaşlığının bərpasının sadələşdirilməsi, ikili və çox vətəndaşlığının tanınması və onlara prezidentliyə namizəd verilmə istisna olmaqla bütün seçkilərdə tam hüquqlu vətəndaş kimi iştirak hüququnun verilməsi. Aviasərnişin daşımalarında azad rəqabətin formalaşdırılması yolu ilə qiymətlərin endirilməsinə nail olmaq, beynəlxalq münasibətlər sahəsində regional geosiyasi münasibətlərin normallaşdırılması, qonşu xalqlara və dövlətlərə münasibətdə dövlətlərin ərazi bütövlüyünün tanınması, insan hüquqlarına hörmət, qarşılıqlı əməkdaşlıq və beynəlxalq hüququn digər qəbul edilmiş ümumi prinsiplərinə sədaqət nümayişi, ekologiya və təbiətin mühafizəsi sahəsində, ətraf mühitin qorunması ilə bağlı qanunvericiliyin tətbiqi üzərində nəzarətin gücləndirilməsi, atmosferə atılan zərərli qazların azaldılması üçün ölkədə istehsal olunan benzin və dizelin keyfiyyətinin yüksəldilməsi və qiymətlərin əhalinin alıcılıq qabiliyyətinə uyğunlaşdırılması. Gələbəyin Söyüdlü kəndi ərazisindəki qızıl mədənlərində istifadə edilən siyanidin görə tökülməsinin qarşısının alınması, ölkə ərazisində iqlimin, havanın, torpağın münbit qatı və suların çiklənməsi, həmçinin zərərlənməsinə yönəlik zərərli istehsal sahələrinin ləğvi. İstismardan çıxarılmış neft quyularının ISO standartlarına uyğun olaraq təmizlənməsi və konservasiyası. Təbii obyektlərin, dəniz kənarı sahillər, çay sahilləri, çimərliklər, meşələr, dağlar, otlaqlar və örüş yerləri, xüsusi rejimli mühafizə zolaqları, torpaqları, yeraltı sərvətlərin yerləşdiyi torpaqlar və s. məmur işğalından azad edilərək bələdiyyələr vasitəsilə xalqın istifadəsinə qaytarılması. Hərbi sahədə hərbi cinayətlərin qarşısının alınması və islahatların aparılması, hərbi prokurorluğun ləğv edilməsi və 2005-ci ildən başlayaraq hərbi prokurorluğun apardığı bütün işlərin yoxlanılması, beynəlxalq aləmdə tərtər işi kimi tanınan əsrin cinayətinə ədalətin gətirilməsi üçün xüsusi qanunun qəbul edilməsi. 4 iyun 1993-cü ildən sonra baş vermiş bütün əsgər və xüsusi orqan əməkdaşlarının ölüm səbəblərinin araşdırılması, məcburi hərbi xidmətlə yanaşı peşəkar, muzlu ordu sisteminin yaradılması, ordu zabitlərinin və gizir heyətinin qısa müddətdə mənzillə təmin olunması, ordudakı əmək haqqı sisteminin Avropa standartlarına uyğunlaşdırılması. Təhsil və səhiyyə sahəsində ölkədə təhsil və səhiyyənin ümumi səviyyəsinin yüksəldilməsi, müəllimlərə dövlət qulluqçusu statusunun verilməsi, onların və həkimlərin maaşlarının real iqtisadi ehtiyaclara adekvatlığını, təhsilin bütün səviyyələrdə ölkə vətəndaşları üçün ödənişsiz olmasının təmin edilməsi, müəllimin cəmiyyətimizdə itirilmiş nüfuzunun bərpası üçün tədbirləri görülməsi, onların seçki komissiyalarında iştirakının qadağan edilməsi. Dövlət məktəblərində dil siyasətinə ciddi nəzarətin formalaşdırılması, dövlət müəssisələrinə işə qəbul zamanı dövlət dilinin əsas götürülməsi, Avropa standartlarına uyğun peşə təhsilli müəssisələrinin liseylər yaradılması üçün ciddi addımların atılması, ümummilli təhsil proqramının dünyanın inkişaf etmiş təhsil modellərindən birinə transformasiyası, iqtisadi İT sahəsində yeni texnologiyaların və süni intellektin inkişaf etdirilməsi istiqamətində qanunun layihəsinin hazırlanması məramı ilə Azərbaycan Xalq Parlamentinin yaradılmasına qərar verilir. Təşəkkür edirəm Rəşad bəy və sonda ki, təsisçilərin siyasını sırf bu konfrans bitəndən sonra konfransda iştirak və üzrlü səbəbdən iştirak edə bilməyənləri nəzərə alaraq təhsilçilərin siyasi bu bəyannamənin sonunda kimsə mikrofon açdı, üzr istəyirəm. Təşəkkür edirəm. Ondan sonra bütün təhsilçilərin adları həmin bəyannamədə yerləşdiriləcək. Buyurun, sədarətə geri verir idarə etməni. Mikrofon açsınız, Əhməd Amsan. Qurban bəy, siz davam elətdirin.
Bilirəm ki, bəyannaməni səsə qoymaq lazımdır. Bəyannamə əslində baxsaz, təhsilə tərəfindən öncədən qəbul olunub dostlar qruplarda. Amma nəzərə alaraq ki, bugün səhər tezdən də, dünən axşam da bu qəbul məsələsi həll olandan sonra da sıralarımıza yeni insanlar qoşulubdur. Hesab edirəm ki, Namizəd bəy, sizin təklifinizi eləmək lazımdır. Səsə qoyun, özə burada gəlin bilirik. Nəzərə alaraq ki, çoxluq onsuz da iştirak edib və səs verilmə yolu ilə bu sənədlər qəbul olunub. Etiraz edənləri siz xahiş edirəm. Soruşun, kim etiraz edir, əlin qaldırsın ki, onları saymaq Abid bəy üçün asan olsun. Buyurun. Təşəkkür edirəm. Kim bəyannaməyə etiraz edirsə, zəhmət olmasa əlini qaldırsın. Tam olaraq sükutdur hələ ki. Qurban bəy. Buyurun. Deməli, tam səsdən qəbul olundu. Təşəkkür edirəm. Minnətdarım hər birinizə, əziz vətənlər, dəyər dostlar. Sizi təbrik edirəm, hörmətli xanımlar və bəylər. Bu sənədlər Azərbaycan tarixi üçün önəmli sənədlərdir. Və siz bugün hal-hazırda YouTube-da 4500-ə qədər adam bizi izləyir. Tək Azərfridimdə təkrir edirəm. 6 kanalda hal-hazırda canlı yayın gedir. Üst-üstə 20-30 minə qədər canlı yayın izləmə var. Və hesab edirəm ki, bugün bu tarixi hadisənin iştirakçıları bir gün gələcək, özləri ilə qürur duyacaqlar ki, biz həmin gün bu prosesin iştirakçısıydıq. Deməli, mənə verilən fürsətdən istifadə edərək, nizamnamə ilə bağlı icazə versəniz, qısa məlumat verin. Qurban bəy, icazə versəniz, bir replika ilə çıxış edərdim. Buyurun, buyurun. Burada dostlardan biri xahiş edir ki, bəs canlı yayında yalnız eyni insanları göstərirlər. Əgər mən çox xahiş edirəm, o texniki problemi idarə edən kimdirsə, bizim dostlar, o insan, yəni konferans iştirakçılarını növbə ilə ekrana gətirsinlər. Yəni, daimi olaraq eyni adamlar göstərilməsin ekranda. Buyurun, davam edin. Atıxan bəs, sizə verilən məlumat tamamilə yanlışdır, yalandır və böhtandır, narahat olmayın. Siz burada öz ekranı, burada nə görürsünüzsə, bu dəqiqə, Abid Qafarov, nə verir seyfirə, biz onu veririk. Başqa burada, yəni idarə edən Abid Qafarovdur, mən deyiləm. Mənim vəzifəm sadəcə olaraq burada sizin göstərdiyinizi efirə verməkdir. Hə, bir söhbət sizdən getirir. Mən texniki idarəsini nəzərdə tutum. İmkan varsa dəyişmək lazımdır. Bütün iştirakçıları hər qoymadan ekrana gətirmək lazımdır. Təşəkkür edirəm, buyurun, davam edin. Abid, belə bir problemi görürsünmü? Var mı belə bir problem? Onda belə eləyək, siz danışa-danışa, sağ tərəfdə bir-bir deyişim, hər kəs görsənsin. Əlmaz əllə mümkündür. Eləyərəm problemi. Buyurun, yəni o sizin işinizdir, mənim işim deyil. Eləyərəm problemi. Siz davam edin. Buyurun, yazı olar mı? Bir çəkəlmə deyim. Buyurun, buyurun. Bunun elan eləmək lazımdır. Yeşdirli ilə qəbul olunması barədə bir sənədin. Yəni, Xalq Parlamentinin, Azərbaycan Xalq Parlamentinin yeşdirli ilə təsis olunmasına səs verilməsi haqqında məlumatın ictimailəşdirilməsi lazımdır. Onu elan elədik də biz ki, burada etiraz eləyən olmadı. O deməkdir ki, mən tam dedim, siz damın doğrusu siz dedi. Yeşdirli ilə qəbul olunur qərar. Yəni, burada iştirak edənlərin yeşdir qərarı ilə Xalq Parlamenti təsis bəyannaməsi qəbul edildi. İcazə verin, mən nizamnamə ilə bazı məlumat verim, dostlar. Təbii ki, mənim nizamnaməni burada oxuyub sizin vaxtınızı alma fikrim yoxdur. Sadəcə qısa məlumat verəcəyəm. Nizamnam 10 fəsildən və üst-üstə 175 bətdən və yarım bətdən ibarətdir. Onun birinci fəsli ümumi müddəalar adlanır. Bu təşkilat niyə yaranır, bunun statusu nədir? İkinci bölməsi Azərbaycan Xalq Parlamentinin əsas məqsədləri adlanır. O məqsədlərlə bağlı siz hörmətli Rəşad Dadaşovun dediyi bəyannamədə dinlədiniz. Əsas etibarilə üst-üstə düşən vəzifələrdir. Yəni siyasi sahədə, hüquq sahəsində, insan hüquqları sahəsində, korrupsiya və rüşvətlə mübarizə sahəsində, İnzibati iqtisadi islahatlar sahəsində, sonra sosial siyasət sahəsində aparacaq islahatlardır, görüləcək işlərdir. Ondan sonra vətəndaşlıq problemləri sahəsində, beynəlxalq münasibətlər sahəsində, ekoloji və təbii mühafizə sahəsində, eləcə də hərbi sahədə və təhsil və səhiyyə sahəsində aparacaq islahatlar görüləcək işlərdir. Yəni, 11 sahədə, dostlar, bu bölünübdür, 11 sahə üzrə Xalq Parlamentinin görəcəyi işlər.
Bir məsələni müzakirə edəndə istər nizamında mən istər bəyannaməni sosial şəbəkələrdə müəyyən məsələlərlə bağlı təkrarlanan suallar var idi. Onlardan birincisi amnistiya aktı ilə bağlı idi ki, yazmışsınız ki, amnistiya aktı bütün dustaqları əhatə edəcək amnistiya aktı. Adam çox adam bunu başa düşmür. Elə bilər ki, biz türməni açıb hamı baharacaq sonra. Yox. Amnistiya dostlar ümum əf aktı deməkdir. Biri var ki, əff eləmək adamın fərdi olaraq prezidentin fərmanına, bir də var amnistiya. Amnistiyanı verəndə elə vermək lazımdır ki, hər bir məhkum ondan nəsə yararlansın. Biri ola bilər ki, cəzasının qalan hissəsinin tam azad olunmasından, biri ola bilsin ki, cəzasının bir ayından, ən azı nədənsə, rejimin dəyişməsindən mi, nə bilim, cəzasının azaldılmasından mı, cəzanın öbürünü dəyişdirməsindən mi, mütləq nəzərə yararlanmalıdır. Biz çalışacağıq ki, bütün cəmiyyət ölkədəki dəyişikliyi hiss eləsin. Ona görə o maddələri qəbul etmişik. Görüləsi sahələrlə bağlı təbii ki, bizim bundan sonra tez-tez söhbətlərimiz olacaq, müzakirələrimiz olacaqdır. Ərər yoldaşlar, hər öz ixtisası ilə bağlı müxtəlif sahələrdə görəcək işləri isə izah eləyəcəyik. Bugünkü mənim vəzifəm sadəcə olaraq nizamnamənin özünün quruluşunu sizə təqdim eləməkdir. Üçüncü bölümə Azərbaycan Xalq Parlamentinin hüquqları adlanır ki, bu Xalq Parlamenti neyi nə bilər? Beynəlxalq deməli təşkilatlarla əlaqələr saxlamaq və əməkdaşlıq etmək. Öz adından əqdər bağlamaqdır, Azərbaycan müfavi ictimai siyasi təsisatlarla əlaqələr və fəaliyyət birliyi yaratmaqdır, yəni siyasi sahədə işlər görməkdir. Azərbaycanda və Azərbaycandan kənarda regional bölmələrin yaratmaq və onların fəaliyyətini istiqamətləndirmək. Biz çalışacağıq ki, bütün ölkələrdə Azərbaycanlılar yaşayan istənilən dövlətdə xalq parlamentinin filalları olsun, nümayəndələri olsun. Hesablaşmaq, hesablaşmalar aparmaq, möhür İstanbul, bu təbii şeydir, müvafiq qanunca işlə müəyyən edilmiş, qadağan olunmamış digər hüquqların həyata keçirmək. Azərbaycan xalq parlamentinin logosu var, emblemi var, lazım gəlsə himni yazacaq, ona bir mahnı da bəstələyəcəyik. Dördüncü bölmə. Azərbaycan Xalq Parlamentinin təşəbbüs qrupu və təsisçiləri burada dördüncü bölmədə təşəbbüs qrupunun hüquq statusudur, onun təsisçilərinin formalaşma qaydasıdır, onların statusudur, hüquq və vəzifələridir. Qalandar müəllim, mən salam verirəm buradan, eşq olsun Qalandar müəllim. Deməli, 5-ci bölmə Azərbaycan Xalq Parlamentinə seçkilər və daxili səs vermə qaydası. Hamınızdan xahiş edirəm, mən vətəndaşlardan, hörmətli xanımlar və bəylər, bu sənədi biz yayından sonra mütləq sənədlə ciddi tanış olun. Xüsusilə də 5-ci bölmə ilə. Deməli, burada söhbət deputatların seçilmə qaydasından gedir. Namizədi necə verirlər, necə qeyd alınmalıdır, seçilməcə keçirilməlidir, necə müəyyənləşdirməliyik ki, kim qalib gələ və s. Buradan bəzi maddələri istəyirəm diqqətə çatdıram. Azərbaycan Xalq Parlamentinin deputat seçiciləri və parlament daxili səs vermələr internet resursları vasitəsilə ədə keçirilir. Nəzərə alaraq ki, Azərbaycanda normal fəaliyyət göstərmək hüququ tamamilə ləğv edilib, imkan verilmir. Hakimiyyət faktik olaraq polis dəyinə rejim qurub deyə Azərbaycan xalqı öz siyasi hüquqlarına istifadə edə bilmir. Biz məcburuq ki, yalnız sosial şəbəkələr üzərindən bu işlərə aparaq. Azərbaycan Xalq Parlamentinə ilk seçkilər təsisçilərin qərarı ilə təyin edilir və biz bugün o qərarı verəcəyik ki, seçki nə vaxt təyin olunur? Azərbaycan Xalq Parlamentinin deputat olmaq istəyən şəxslər öz namizədliyini irəri sürür və qeydiyyatdan keçmiş namizədlərin siyasını seçki komissiyası seçicilərə təqdim edir. Əsas vətənlər, dəyərli dostlar, biz İlham Əliyev rejiminin, heydərizmin, bu tiraniyanın, bu mütləqiyyət rejiminin elədiyi kimi yox. Bu seçkiləri elə şəffaf aparacaq ki, bu nizamnamə əsasında heç kəsə şübhə olmasın. Xüsusilə də beynəlxalq təşkilatlar izləyəndə başa düşdüyündə görsünlər ki, mənim xalqımı, bizim xalqımızı, Azərbaycan xalqını təmsil edə biləcək insanlar bulardı. İlham Əliyevin təyin etdiyi deputatlar yox. Dırnaqarası deputatlar yox. Ona görə də biz seçkili şəffaf aparacaq burada. Hər bir adam çıxacaq efirə, öz namizədliyini verəcək, o namizədlə qeydə alınacaq, sonradan şərait yaradılacaq, 20 gün, 15 gün o qərar verəcək, namizədlər özlərinin təbliğatı ilə məşğul olacaqlar və biz indidən deyim, hamımızdan xahiş edirəm, çalışmaq lazımdır ki, mümkün qədər bütün rayonlar həyata olunsun. Misal üçün,
namizədlərin verilməsi başlayanda biz müraciət eləyəcəyik Zaqatalıdan. Buyurun. Kimlərə namizəd vermək, kim öz namizədini vermək istəyir? Ola bilsin ki, kimsə namizədini versin. Namizədini verməmişdən qabaq mütləq adamın razını almaq lazımdır ki, Xatirə Cəbrayilova mən salam verirəm. Dostlar, siz Xatirə xanımı səsini bizim efirdən çox eşitmişsiniz. İndi də özünü canlı olaraq mən təşəkkür edirəm Xatirə xanıma. Bu qədər işin qarşısında vaxtları bizim bu konferansda iştirak eləyir. Dostlar, deməli, namizədinizi verəndən sonra seçki komissiyası siyahını tutacaq. Sonra siyahını biz elan eləyəcəyik və buraxacaq səs verməyə. Və səs vermə necə həyata keçiriləcək? Azərbaycan Respublikasının aktiv seçki hüququ, hüquqlu bütün vətəndaşları və əvvəllər Azərbaycan Respublikasının vətəndaşı olmuş şəxslər Azərbaycan Xalq Partiyası parlamentinin deputatlığına namizəd ola bilərlər. İstəyirəm hamı bilsin, əsas vətənlər. Azərbaycan hakimiyyəti uzun illərdir bir metod tətbiq eləyir. Azərbaycan xalqının nümayəndələrini, o düşünən beyinlərini xüsusilə, qabiliyyətli insanlarını, iş bacaran adamlarını ölkəni tərk etməyə məcbur eləyir. Bu adamlar təbii ki, gedib xarici ölkələrdə vətəndaşlıq almağa məcbur olurlar. Orada vətəndaşlıq alan kimi sərhədli bağlamaqla, hüquqi mexanizmlərdən onları Azərbaycan vətəndaşlığına məhrum eləyirlər. Ona görə biz hesab edirik ki, əvvəllər Azərbaycan vətəndaşı olmuş hər bir insanın haqqı hüququ var ki, bu haqq parlamentinə deputat olsun. Və kim seçilə bilər? Hər bir seçicinin siyahıdakı namizədlərin maksimum yarısına səs vermək hüququ olacaqdır birinci seçkidə. Yəni, deyək ki, biz namizədləri sizdən istəyəcəyik. 125 misal üçün deyirəm, 100 yer var orada. 200 namizəd irəli sürüldü. O namizədlərin arasından 50% ən çox səs toplayanlar bizim ilk parlamentin deputatları seçiləcəklər. Səs vermə prosesi bir həftə müddətində davam edəcək. Nəzərə alaraq ki, biz sosial bu şəbəkələr üzərindən səs vermə nəyətə keçiririk. Ona görə qərar gəlmişdir ki, bir həftə müddətində bu səs vermələr davam edəsin. Səs vermələr də necə edəcəyik? Bu 6 televiziyacı var hal-hazırda, o da canlı yayımla gedir. Biz o adamların siyasını verəcəyik səs verməyə, bütün ayrı-ayrı platformalarda səs vermələri sonra seçki komissiyası cəmləyəcək, hesablayacaq, istəyilən edəcək. Və seçki komissiyasının əslində baxsaq burada işi xalqın gözü qabağında baş verən proseslərin kağıza köçürülməsidir. Yəni, bu məzahirin komissiyası kimi özündən qərar vermir ki, sən deputat seçilmişsən, sən yox. Tamaşaçı özü, seçici özü görəcək ki, kim seçildi. Yəni, Amerikada seçki sistemi kimi eyni sistem tətbiq eləyirik. Səs vermə prosesi bir həftə müddətində davam edir. Təqdim edilmiş siyahıda namizədlərin, bunu dedim. Fəaliyyətə başladıqdan sonraki hər üçüncü ayın son həftəsinin bazar ertəsi günündən başlamaqla bir həftə müddətində parlamentə əlavə seçkilər keçirilir. Əzizim vətənlər, bunu biz təbii ki, ayrı-ayrı verilişlərdə geniş müzakirə edəcəyik. Burada mən qısa o tezlərsə deyirəm. Deyək ki, birinci dəfə, indi bu gün biz elan eləyəcəyik, dekabr ayının əsasında seç keçirilsin. Hesab eləyək ki, 50 nəfər seçildi. 3 aydan sonra növbəti əlavə seçkilər keçirilir. Hər dəfə parlamentin sıralarına yeni insanlar gəlir, yeni nəfəslər gəlir və bir il tamam olandan sonra ilk seçilənlər kimin ki, parlament fəaliyyəti bir il tamamlandı, onlar buraxılır, onlar özləri də daxil olmaqla təzədən seçkilərdə iştirak eləmək yolu ilə yeni parlament seçkiləri keçirilir. Bu qaydada dostlar hesab edirəm ki, biz ən demokratik yolla seçilən və xalqın həqiqi iradəsini ifadə edə biləcək bir parlamenti formalaşdıra biləcəyik. 6-cı bölümü adlanır Azərbaycan Xalq Parlamentinin strukturu, əsas fəaliyyət istiqaməti, deputatların hüquq vəzifələri. Burada da vaxtınızı mən çoxalmayacağam. Nəzərdə tutmuşuq ki, Azərbaycan rəsmi fəaliyyət göstərən Azərbaycan parlamentində hansı komissiyalar yaradılırsa qanunla, biz də eyni komissiyaları yaradacaq və sizə göstərəcək ki, komissiya necə işləməlidir, komissiyalar necə olur, xalq üzrə işləmək nə deməkdir, hakimiyyətə nökərçilik etmək nə deməkdir. Bütün də bunlar biz hamısını Nizam-Rəvan 6-cı bölməsində dəqiqliyi ilə detallarına qədər nizamlamışıq. Sonra parlamentin iclaslarının keçirilmə qaydasını biz burada nizamlamışıq. Orada sədarət seçilsin, püşkətmə ilə növbəlilik müəyyənləşdirilsin ki,
sədr növbəli olsun, bir ay Əli, bir ay Vəli, bir ay Hüseynqulu. Belə bu qaydada, necə ki, bu günləri bir sədərə seçildi Namizəd bəydən, Ataxan bəydən və məndən ibarət. Burada Namizəd bəy də danışır, lazım yerində Ataxan bəy də danışır, mən də danışıram. Biz eləcə də parlamentin sədarətini seçəndən sonra orada püş yatıb növbəlik qaydasında bir aydan bir, iki aydan bir, üç aydan bir hansı qaydada sədirli olmalıdır, hamısı nizamlanıbdır burada nizamnamədə. Ya, bu qaydada da mübahisə ola bilməz. Yedinci bölmə belə adlanır. Nizamnamə tələblərinin pozulmasına görə məsuliyyət. Əsəm vətənlər, nəzərə alaraq ki, uzun müddət bizim təcrübəmizdə müxtəlif birliklər yaranıb, təşkilatlar yaranıb, amma bəzi trolların, hakimiyyətin əvvəlcədən oraya yerləşdiyi adamların vasitəsilə o təşkilatlar dağıdırıb, birliklər parçalanıbdır. Biz qərara gəlmişik ki, nizamnamədə bunu elə nizamlayaq, elə formada qayda salaq ki, bu tip sui-istifadə hallarına yol verilməsin. Bugün mən sizə adi bir misal deyəcəyəm. Təsəvvür edin ki, burada 40-dan çox adam, siz onları tanımırsınız, bu adamların çoxu bir-birini tanımır şəxsən. Hərəsi bir ölkədən qoşulubdur. Çünki onların hamısını narahat edən bir Azərbaycan var, vətən dərdi var. Ona görə biz bir aradayıq. Amma insanların xarakterinə bələd deyilik. Ola bilsin ki, mən psixoloji baxımdan xəstəyəm, ya davranışımı bacarmıram, hərəkətimi anlamıram, ya savadım imkan vermir ki, bu insanlarla bir yerdə olum, burada müzakirə olan mövzulardan başım çıxsın, o barədə danışım. Təbii ki, burada belə bir hal müşahidə olunan kimi bizdə intizam komissiyası yaradılacaqdır. Bu komissiya təqdim olunacaqdır. Həmin adamın haqqında məlumatlar, davranışları o müzakirə olunacaqdır, çıxaracaqdır. Təsisçilərin hələlik birinci parlament formalaşana qədər təsisçiləri müzakirəsinə, parlament dövründə də parlamentarilərin müzakirəsinə çıxarılacaq və orada ona ilk şifahi xəbərdarlıq, sonra yazılı xəbərdarlıq, üçüncü isə mandatdan məhrum etmə cəzası ilə o uzaqlaşdırılacaq. Heç kəsə kim olmasına nasıl olmayaraq bu məsələlərdə güzəşli olması deyil. Çünki bizim qarşımızda duran çox böyük bir vəzifə var, xalqın, dövlətin taliyi var. Biz o məqsədlərə heç nəyə qurban verə bilməliyik, dostlar. Onu bilərsiniz. Nizamnaməyə əlavə və dəyişikliklər bölməsi 8-ci bölmədə nəzərdə tutulubdur qaydaları. Orada da hansı qaydada bu dəyişikliklər olunmalıdır, səs nə qədər olunmalıdır, yarı səs, nə üçdəki səs, bunlar siz oxuyub görəcək sözünüz. Və nəhayət 9-cu dostlar, Azərbaycan Xalq Parlamentinin əmlakı və maliyyə mənbələri. Azərbaycan Xalq Parlamenti biznes təşkilatı deyil. Biz pul qazanmaq üçün bunu yaratmamışıq. Amma parlamentin fəaliyyətini təbii ki, təmin eləmək üçün, ola bilsin kimlərsə maddi yardım göstərsinlər, bu olacaqdır. İyanə verəcəklər, bu 100% olacaqdır. Müxtəlif mənbələrdən müəyyən gəlirlər ola bilər. Ya ki, kimsə malı mülkünü xalq parlamentinə vəsət eləyə bilər və s. Bu deməkdir ki, xalq parlamentinin sərəncamında və sahibliyində istifadəsində müəyyən əmlak pul vəsait olacaqdır. Lakin bu əmlak xalq parlamentinin üzvlərinin xüsusi mülkiyyəti deyil, üzvlərinin. Onlar arasında bölünə bilməz. Ona görə də dostlar, biz bu nizamnaməmizin sonuncu, 10-cu fəslində belə bir bənd yazmışıq. Azərbaycan Xalq Parlamenti nə zaman buraxıla bilər və onun mülkiyyətinin taliyi necə olacaq? Parlament bu nizamnamənin 2-ci bölməsində, yəni bayaqları hörmətli Rəşad Dadaşovun oxuduğu bəyannamədəki vəzifələr, həmin vəzifələr nəzərdə tutulan yəni vəzifələrin yerinə yetirdikdən sonra buraxılır. Nəsə ki, o vəzifələr yerinə yetirilməyib, bu parlament daimi fəaliyyət göstərən parlament olacaq. Sıraları da bayaq dediyim qaydada təzələnəcək, böyüyəcək, inkişaf edəcək. Və Azərbaycan Xalq Parlamenti buraxılarkən onun balansında olan bütün əmlakı Azərbaycan dövlətinin büdcəsinə veriləcək, dostlar. Bizim nizamnaməmiz bundan ibarətdir. Mən çox vaxtını almaq istəmirəm. Dedim, çap eləyəcək, yayacaq. Hər biriniz bunu xahiş edirəm. Hər fəsli ilə, hər bəndi ilə çox diqqətlə tanış olarsınız. Uğurlar arzulayıram, təşəkkürlər. Vaxtı çoxaldığımıza üzrlü hesab eləyin. Buyurun. Çox sağ ol, Qurban bəy. Ətraflı izahınıza görə düşünürəm ki, bizi Azərbaycandan, ən çox Azərbaycandan Azərbaycanın taliyinə yanı olmayan minlərlə, on minlərlə insan izləyir. Biz çalışmalıyıq ki, bugün onları rəsmi sənədlərlə, sənədlər dili ilə çox yormayaq. Biz bəyannaməni elan etdik, sonra siz nizamnamənin ayrı bəndlərini qısaca şərh etdiniz. Və mən bir daha
izleyicilerin nəzərində çatdırıram ki, biz bu sənədlər üzərində bir ay yarımdan artıqdır ki, demək olar ki, gecə saat 3-ə kimi, 4-ə kimi işləmişik, bütün məsələlərə aydınlıq gətirməyə çalışmışıq, səsə qoymuşuq, təzdən üzərində işləmişik və bu, biz bu sənədləri mətbuatda, sosial şəbəkələrdə sizə təqdim edəcəyik. Qurban müəllim də xahiş elədi, xahiş edən bu sənədlərlə ətraflı şəkildə tanışırsınız, öz fikir və mülahizələrinizi bildirəsiniz. Bu sənədlər doğma deyil, onlar üzərində işləməklə yerləşdirmək də mümkündür. Və biz hamımız birlikdə çalışmalıyıq ki, ölkəmizi düşdüyü, düçarə olduğu bu bəlalardan bircə xilas edək. Qurban bəy, digər Atafan bəy, konferansımız davam edir. Mən düşünürəm ki, birinci məsələnin, yəni bəyannamə ilə bağlı yəqin ki, parlament üzvlərindən çıxış etmək istəyənlər var. Biz yəni bir neçə dəqiqə, bəlkə bir 10-15 dəqiqə çıxışları ayıraq ki, eləcək sözü olanlar varsa icazə alıb çıxış etsinlər. Sonra artıq 2 saatə yaxındır ki, konferansımız davam edir. Yəqin ki, tamaşaçıları yormadan yekunlaşdırmaq lazımdır. Buyurun. Mən üzr istəyirəm, Namizəd bəy. Deməli, İstəyirəm elan eləyə biləsiniz ki, hal-hazırda yalnız Azafirilm kanalında 5000-dən çox canlı izləyici var. Bir təkrir eləyirəm dostlar. Gəlin belə edin, bunu verim efirə, kanallara da dostlar görsünlər. Deməli, baxın, ABA TV, ABA Media, Aybazoğlu TV bu dəqiqə canlı yayım gedir bütün kanallarda. Azad Söz bu dəqiqə yayım eləyir. Azafirdim dedim gedir, 5000-dən artıq canlı izləyici var. Jurnalistki batalyon, Jurnalist Army deməli bu Ukraynada fəaliyyət göstərən Elxan bəyin kanalıdır və Xural TV-də hal-hazırda canlı yayın gedir və əlavə olaraq deyim ki, dostlar, hörmətli Sevinç xanım Osman qızı verilişdən qabaq mənə mesaj yazıb, mənə dəvət eləyibdir öz ekranına. Bugün Bakı vaxtı ilə gecə saat 22:15-də həm də Osman qızı TV-də biz xalq parlamentinin yaradılması ilə bağlı orada olacağam və hamınızı da dəvət edirəm Osman qızının həmin verilişini izləməyə.